Salam, bugünləri sizinlə videomu səsli olaraq paylaşmaq istədim. Əgər bu qaydada bəyənsəniz, artıq videolarımı belə paylaşacağım. Yenə də sizinlə çox dadlı, çox asan bir şirniyyat resepti paylaşacağım. Bunun üçün bizə lazım olacaq 2 ədəd hazır keks. Mən keksi hazır almışam, bütün marketlərdə satılır. İstəsəniz, evdə də hazırlaya bilərsiniz. Belə asan olduğu üçün mən bu hazır aldım. Keksi bu cür xırdalayırıq. 500 gram qayma 33%-dir. Su, mütləq soyuq halda olmalıdır. Qatlaşana kimi çalırıq. Üzərinə yarım armud stəkanı şəkər pudrası, 2 xörək qaşığı ləbnə pendiri əlavə edib çalırıq. Ləbnə pendiri olmasa da olar, amma olanda daha dadlı olur. 1 stəkanda kofe hazırlayırıq. Kofe də zövqə görədir. Əgər kofeli şirniyyatları sevirsinizsə, siz də kofe hazırlayıb bu cürlə hər stəkana bir xörək qaşığı əlavə edə bilərsiniz. Üzərindən kremləri vururam. Aralarına meyvə yığırıq. Mən malina və çiyələkdən istifadə etdim. Zövqə görə banan, kivi istədiyiniz meyvələrdən istifadə edə bilərsiniz. Təkrar üzərinə keksi əlavə edib kremləyirəm. İndi qanaj hazırlayacağım. 50 gram qaymağın üzərinə 100 gram şokolad əlavə edib əridirəm. Üzərinin şokoladı zövqə görədir. Siz kakao da əlavə edə bilərsiniz. Şokolad da edə bilərsiniz. Yəni istəyən istədiyi kimi hazırlaya bilər. Hazırladıqdan sonra üzərini istədiyiniz kimi bəzəyə bilərsiniz. Mən bu qaydada bəzədim. Buzluqda, dondurucuda saxladığım çiyələklərlə və şokolad qırıntıları ilə artıq şirniyyatım hazırdır. Çox dadlı olur. 2-3 saat soyuducuda saxlasanız çox gözəl olacaq. Əgər videomu bəyəndinizsə, yorumlarda fikirlərinizi gözləyirəm. Hələlik, bugünlük də bu qədər.